Merci Léo. Donc, au début du programme, je viens de dire qu'on a joué un jeu très laid contre l'Azerbaïdjan. C'était plus qu'un avant, à la frontière entre l'Azerbaïdjan et l'Arménie. Nous avions vu les grands camions. On disait que yük maşınlarından ibaret bir karvan vardı ve deyirdiler ki bu karvan humanitar yardımdır ve Qarabağda yaşayan ermeniler için nezarete tutulmuştu. Programdan önce sizinle danıştığımız zaman bize dediniz ki bu yük maşınları zannimce boş idi, öyle değil Cenab-ı Nikolyan. Maintenant je voudrais, je pense que nos téléspectateurs ils veulent aussi avoir la réelle information sur ce Vous savez, les Américains ont un proverbe qui dit « The truth must be told », la vérité doit être dite. Malheureusement, en France, on a un autre proverbe qui dit « Toutes les vérités ne sont pas vraies ». Alors, bien sûr, nous connaissons tous Anne Hidalgo, la maire de Paris, Paris celle qui a transformé la plus belle ville du monde en poubelle du monde. Ki, Paris dünyanın en güzel şehridir, sosyalisttir hanım ve mövqe tuttu. Bu mövqe de Ermeni sosyalistlerin tarafını tutturdu. Ama çoktan olmuştur bu. Bu nasyonal sosyalistlerdir, milliyetçi sosyalistlerdir. Bu da siyasi, dahili siyasettir Fransa'da. Burada bir icma var, Fransızla, Fransa'da Ermeni icması var. Onlar ses verir. Bir neçə ay bundan öncə bəli. Laçın dəhlizi məsələsi və belə bir problem qaldırılmışdı. Heç bir şey tapa bilmədi və xanım Anne Hidalgo keçən il Ermənistana səfər etdi və Nikol Paşinyanla görüşmək istədi, amma Paşinyan onunla görüşməyi rədd etdi. Çünki Ermənistanda o qadağandır onun gəlməsi. De l'agression de Nikol Paşinyan quand il était à Paris. Çünkü Paris'te olanda Nikol Paşinyan'a karşı agresiya hayata geçirilmişti. On va dire que Anne Hidalgo a été l'idiot utile à un moment. Ahmakcasına istifadə edilmişdir Ermənistan hakimiyyəti, hökuməti tərəfindən. Et elle est venue avec quelques leaders de la communauté, bir neçə liderlə, erməni icması bir neçə liderlə Ermənistana gəlmişdir. Və bir çox başqa şəxsiyyətlər də onları müşayiət edildi. Çünki burada kommunikasiya propagandasından başqa bir şey deyildi bu. Bundan əlavə Spica'dan siz bəhs etdiniz, Spica markasından. Bu şirkətə aiddir bu yük maşınları. Çünki o maşınlar da dediyim kimi baş idi, sadəcə bu kommunikasiyadan başqa bir şey deyildi. Çünkü Laçın koridoru, Cənab Nikolyan, bu cümləni yeniden təkrar edə bilərsiniz, demək istəyirsiniz ki, bu yük maşınları boş idi. Bəli, onlar yük idi, onların içində heç bir şey yox idi, sadəcə bu kommunikasiya propagandasından başqa bir şey deyildi. Çünki onu bilirdilər ki, Laçın koridoru ilə girə bilməyəcəkdirlər. Çünki mən o zaman oralara getmişdim, amma bu yük maşınlarından birində bir neçə yük vardı. Çünki orada bir de aparaturalar da söhbət gedirdi, orada kameralar için, video çekmek için de. Çünki mən bunları gördüm. Orada uşaq bezləri var idi. Et puis la compagnie çünkü bundan əlavə dronlar da vardı ve keçmiş ambarlardan götürülmüştü. Ama Madame Hidalgo donc la maire de la ville de Paris, Paris meri, elle était dans la frontière entre l'Azerbaïdjan et l'Arménie.
Donc elle s'embrassait avec donc les Arméniens Ermenilerle là-bas, öpüşüp görüşürdü. Surtout donc les diasporas, représentants de diaspora arménien, en disant que il y a une famine. Ki dediler ki Qarabağda açlık hüküm sürür. Elə deyil mi? S'il y avait la famine, eğer Ermenis orada açlık vardısa, niye o zaman bu reklamı edirlər? Məntiqi anlamağa çalışıram. Eğer yük maşınları boş idisa, le camion vite à Karabakh, pourquoi? Niye oraya gönderilirdi bu yük maşını? Ou bien c'était un show. C'était absolument un show. Bəli, bu şovdan başqa bir şey deyil. Çünkü bilirdi ki Azərbaycan hökumət orqanları onların heç bir zaman bu bir neçə yük maşını belə olsa o dediyim yerdən keçməsinə icazə verməyəcəklər. Yəni demək istərsiniz ki, Parisliləri manipulyasiya edirdi və dünya ictimaiyyətinə, beynəlxalq təşkilatları və digər orqanları bu yük maşınları şovsundan istifadə edərək manipulyasiya edirdi. Daxili, Fransa daxili siyasəti üçün manipulyasiya edirdi. Bu da çox erməni lobbisi üçün nəzərdə tutulmuş kommunikasiya idi. Çünki Fransada Qarabağla bağlı çox məlumat yoxdur. Amma buna baxmayaraq, bəli, bu həqiqətən də bir show idi və Anne Hidalgo bilirdi ki, bu yük maşınlarının Laçın dəhlizindən keçə bilməyəcəyini çox yaxşı bilirdi. Çünki yük maşınlarının birində təbii ki, yüklər var idi. Bu da Kuşkülotun açılması zamanı olmuşdu və burada vaxtı keçmiş yüklər vardı və bir neçə gündəlik istifadə üçün yüklər vardı. Amma biz də ağılsız deyilik. Bəli.